Ermənistan tərəfinin dövlət sərhədinə baş vermiş insidentlə bağlı yaydığı məlumata cavab olaraq bildirir ki, Azərbaycan ordusunun bölmələri tərəfinə atəş açılmayıb. Bu barədə Unikal Orqa Müdafiə Nazirliyindən sorğuya cavab olaraq bildirilib. Şəxsi heyətimiz arasında heç bir yaralanan yoxdur. Əgər Ermənistan silahlı qüvvələrində hər hansı bir itki və ya yaralı varsa, bu yalnız öz aralarına baş verən insident nəticəsində ola bilər, deyə MN-dən qeyd edilib. Ermənistanda ac yalavac yaşamaqdansa Bakıda əsirlikdə olmaq daha yaxşıdır. Unikal Orq xəbər verir ki, bu fikirləri Rus hərbi eksperti İqor Korotenko ötən gün Azərbaycandan Ermənistana yüksək təəssüratla qaytarılan 15 erməni diversantı barəsində yazıb. Korotenko deyib ki, Bakının Ermənistana qaytardığı erməni diversantlar Azərbaycanın əleyhinə aylardır aparılan erməni təbliğatını alt-üst elədilər. Onlardan heç biri Azərbaycanda saxlanılarkən qəddar rəftarla üzləşdiklərini deməyib. Üstəlik, erməni kiblərinin yazdığı kimi, onlar normal şəraitdə saxlandıqlarını, heç bir işgəncəyə məruz qalmadıqlarını etiraf ediblər. Əsirlər deyiblər ki, hətta oxumaq üçün onlara kitab verilib. Həmin ermənilər əsirlikdə necə incidirib ki, əməlicə ətə qana gəlib, hətta kökəliblər, sifətlərində heç bir işgəncəci yoxdur. İqor ironik şəkildə onu da yazıb ki, erməni diversantlara Bakıda işgəncə verildiyi sualına cavab olaraq onlar bizə qara kürü yeyək deyə əziyyət verdilər deyiblər.